Deməli, mən sizə test paylaşmışdım bugün və onun cavablarını mənə atdınız, amma bir çoxunuz səhv atmışsınız, bəziləriniz amma variantı bilsəniz də izaha doğru verə bilmədiniz. İndi mən sizə bunu izah eləyəcəm. Deməli, bu yiyəlik halını doğru tapmaqdan bağlıdır və cümlələrin hər biri sual cümləsi formasında yazılır. Ondan ötürü biz gəlin sual cümlələrini təsdiq cümlələrə çevirək ki, doğru cavabı tapaq, yəni xəbər və mübtədanın uzlaşmasına diqqət eləyə bilək. Y variantından başlayacağım. Ted and Jack's work are hard. Yəni cümləmiz bu cür olacaq. Yəni Ted'in və Jack'in ayrı-ayrılıqda işləri var. İş sözü sayıla bilmədiyi üçün burada biz onu cəmləməyə ehtiyac duymuruq. Çünki sayıla bilməyən isimdir. Amma biz bilirik ki, xəbərimiz yiyəlik halından sonra gələn isimlə uzlaşmalıdır. Yəni xəbərimiz burada are yox, is olmalıydı. Is hard olmalıydı. Deməli, Y variantı səhvdir. D variantında Ted and Jack's cousin is studying a lot. Deməli, həm Ted'in, həm də burada Jack'in cousin'ı var, yəni əm uşağı var. Həmin əm uşağı həm Jack'in, həm Ted'in olduğuna görə o artıq cəmdə olmalıydı. Yəni cousins olmalıydı və bu zaman xəbərimiz is yox, are olmalıydı. Are studying a lot. Deməli, D variantı da deyil. C variantında Ted and Jack's height is normal. Yəni Ted'in və Jack'in boyları, yəni boy hündürlükləri normaldır. Biz bilirik ki, boy hündürlüyü şəxsi bir xarakter və yaxud da şəxsi orqanlar heç vaxt ortaq ola bilməz. Bu zaman Ted'də də mütləq apostrof S olmalı idi ki, həm Ted'in, həm də Jack'in ayrı-ayrılıqda boy ölçüləri var. Ortaq ola bilməz boy ölçü. Yəni insan bədən üzvləri, şəxsi xarakterlər ortaq ola bilməz. O zaman Ted'in də apostrof S olmalı idi. C variantı da yanlışdır. B variantına keçirəm. Ted and Jack's sister is our nurse. Deməli, Ted'in və Jack'in bacısı tibb bacısıdır. Yəni, burada Ted və Jack'in bacısı ortaqdır. Yəni, ortaq olduğunu haradan bilirik? Burada apostrof S-dən biləcək ki, ortaq demək istəyir. O zaman bacı sözü, nən sonra gələn xəbərimiz, yəni burada olan xəbərimiz, are yox, is olmalıydı. Yəni, Ted'in və Jack'in bacısı tibb bacısıdır. Ted and Jack's sister is nurse. Deməli, cavab B deyil. Cavabımız A'dır. A'nı izah edirəm. Deməli, biz bu cümləyə belə baxacaq. Ted and Jack's sister are sitting. Burada biz belə düşünmüşsünüz. Bilirəm ki, bu cür düşündüyünüz üçün səhv vermişsiniz. Yəni, Ted və Jack'in bir dənə bacısı var və həmin bacı hal-hazırda oturub. Yəni, biz bacı da nəzərə aldığımıza görə is sitting yazmalıyıq. Bəli, əgər elə bir variantımız olsaydı, is vermiş olsaydı, həmin variantı da doğru götürəcəkdik. Amma biz burada o gözdən baxmırıq. Deməli, baxmalıyıq ki, oturan həm Ted'dir, həm də Jack'in bacısıdır. Yəni, həm Ted, həm də Jack'in bacısı oturub. Yəni, bizim oturan iki nəfərimiz var. Onlardan biri Ted'dir. Biri də Jack'in bacısıdır. Bu iki nəfər hal-hazırda oturublar. Bu gözdən baxıraq. Yəni, olacaq Ted, bir Ted dayandıq. Yəni, bir dənə Ted oturub. Və həmçinin ən Jack'in bacısı da oturub. Deməli, neçə nəfər oturdu? İki nəfər oturdu. O zaman ardan verə bilərik. Yenə deyirəm, bu çaşdırıcı bir sualdır. Əgər bunu ardan yox, izdən vermiş olsaydı, o variantı da doğru götürəcəkdi. Amma o zaman nəzərə almalıydı ki, yəni düşünməliydi ki, oturan yalnız bir nəfərdir. Yəni, Jack və Ted'in ortaq olan bacıları. Yəni, Ted və Jack qardaşdır, onların bir dənə bacısı var və xəbər təkdə bacıya görə gedir. Amma bizim burada xəbərimiz Ted və Jack'ə, Jack'in bacısı iki nəfər oturduğu üçün ardan verməyimiz doğrudur. Bax, bu cavabı, sualın cavabı A oldu.